Ulu Öndər Heydər Əliyevin 101-ci il dönümünə həsr edilən Prezident Kuboku 2024 beynəlxalq reqatasının ikinci gününə start verilib. Yarışın ikinci günündə komandalar 500 və 1500 metr məsafəyə kayak, kanoe və akademik avar çəkmə növündə mübarizə aparıblar. Günün sonunda Prezident Kuboku 2024 beynəlxalq reqatasında ikinci günün qalibləri mükafatlandırılıb. Medalları Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyasının baş katibi Fərhad Əliyev, Mərkəzi Aran Regional Gənclər və İdman İdarəsinin rəisi Azad Gözəlov, Serbiya Avar Çəkmə Federasiyasının idarə heyətinin sədri Duşan Kovaçeviç, Kür Olimpiya Tədris İdman Mərkəzinin direktoru Ceyhun Mirzəyev, Azərbaycan Kanoe və Avar Çəkmə Federasiyasının idman direktoru Rəhman Xanlarov təqdim ediblər. Yığmamızın avar çəkənləri Əli Murad Hacızadə Qızıl, Nurlan Paşayev Gümüş və Qiyas Əhmədov Vacib Babayev cütlüyü bürünc mükafatlarını alıblar. Mən Əhmədov Qiyas və mənim bu yarışda kömək edən iki nəfərlik qayaq qağımda Babayev Vacib. Biz bu yarışda çox çətin olsa da, çox çətinliklə də olsa biz bu yarış üçüncü olduq. Çalışacaq inşallah ki, gələn yarışlarda da biz yaxşı nəticə götürək. Çətinlik deyil, nəyə nəzərə tutur? Çətinlik odur ki, rəqiblərimiz çox güclü idi. Biz də məşq elədik, ancaq burada kim ən çox məşq edir, o birinci olur. Ona görə də ki, çətin oldu. Yəqin məşqlərini sağlam artıracaqsan. Bəli, bəli. İnşallah çalışacaq, bundan da yaxşı nəticələr əldə edəcək. Qeyd edək ki, Prezident Kuboku 2024 beynəlxalq reqatası mayın 3-də başa çatacaq.